Sasaniyanın müvəqqət özgür qalmasına, İttilaat və Əmniyyət güclərinin müdaxiləsi ilə izin verilmir. Zərşoran Qızıl Mədənindən qazananlar Fars bölgələri və utuzanlar Türk bölgələri oldu. Salamlar, hər vaxtınız xeyir. İranda İttilaat və Əmniyyət güclərinin qəzai sistemdəki dixaləti və baskısı Həbib Sasaniyanın dosyasında aydınca göründü. Güney Azərbaycanın şair və milli mədəni fəali Həbib Sasaniyanın dosyasında İran rejiminin İttilaat və Əmniyyət güclərinin baskıları artıbdır. İki həftə öncə vəsiqə qərarı ilə müvəqqət özgür qalmasına verilən vədələr yalan çıxdı. Ekonomi durumları yaxşı olmayan Həbib Sasaniyanın ailəsi çətinliklə vəsiqə tapıblar. Sasaniyanın xanımısı iki həftədən çoxdur ki, məhkəmə koridorlarında çabalayır. Ancaq onun dosyasında olan sorumlu qazi İttilaat və Əmniyyət güclərinin baskıları ilə vəsiqəni qəbul etmir. Bildiyiniz kimi, Həbib Sasaniyan bir il yarımdır ki, İran rejiminin dustaqlarında məhkəməsi olmadan saxlanılır. Tutulduğu zaman İttilaat və Əmniyyət güclərinin fiziki şikəncələri sonucu xəstəliklərə yaxalanıbdır. Son aylarda 54 gün aclıq hesabı etməsindən sonra vəsiqə qərarı ilə müvəqqət özgür qalması istəyinin qəbul edilməsi sonucu aclıq hesabına son vermişdi. Zərşoran Qızıl Mədəni bir aya yaxındır ki, bağlanıb və 120 işçisi 5 ay aylıqlarını alamayıb və indi də işsiz qaldılar. Batı Azərbaycanın Tikap şəhristanında olan Zərşoran Qızıl Mədəni Mordadayın birinci günündən bağlanıb. 120 işçinin 5 ay aylıqları verilməmişdi. Üstəlik, işsiz də qaldılar. Bu mədənin %40 çalışanlarını Zərşoran mədəninin çevrəsindəki kətlərin insanları təşkil verirlər. İranda ən böyük qızıl mədəni olan Zərşoranda 1394 və 1395 illərində 611 kilodan çox qızıl şimş çıxardılıbdır. Ancaq mənfəəti başqa yerlərdə xərclənən bu mədənin yalnız bir mənfəəti olan iş imkanı da yerəl xalqdan alındı. Xatırlatmalıyıq ki, bu mədənin malik və sehamdarları Fars ustanlarındandılar və gəliri İsfahan, Kirman, Yəzd və Tehrana göndərilirdi. Bu qədər gəlirə sahib olan mədənin işçilərinə 5 ay aylıqları belə verilməmişdi. Abişəhmədin kətlərində bir aydan çoxdur ki, sular kəsilib və suyun olmadığından xəstəliklər ortaya çıxa bilər görünür. Bu il Bağlı, Mallalı, Şamlı, Qoşabulaq, Çağlıçüzlü və bir çox kətlərin suları bir aydan çoxdur ki, kəsilib. Şamlı kəndin çeşməsi olmadığı üçün kənd xalqı su almaq zorunda qalıblar. Bağlı adlı kəndin 1000 nəfərdən çox nüfusu olduğu üçün bir dənə çeşmə bu qədər insana yetmir. Bir aydan çox suyun kəsildiyi müddətdə toplam 5 saatdan çox su açılmayıbdır. Suyun olmadığı üçün insanlar yuunmaqda sıxıntı çəkirlər. Bu durumda behdaşdan olmadığı üçün bir çox xəstəliklər ortaya çıxa bilər. Ancaq sorumlular problemi həll etmək yerinə hər gün vədə verərək insanları susturmağa çalışırlar. Əl-Əhvaz şəhərinin İnqilab məhkəməsində 26 və 22 yaşlı iki Əl-Ərəb fəal toplam 18 il həbsə məhkum edildilər. 26 yaşlı Əl-Ərəb fəalı Seyyid Murtaza Musavi və 22 yaşlı Əl-Ərəb fəalı Casim Çəəb Milli Əmniyyət əleyhinə olmaq suçlaması ilə 3 il yarım və 15 il həbsə məhkum edildilər. Bu iki fəal 1395 ilin Bəhmən ayında İran rejiminin İttilaat və Əmniyyət gücləri tərəfindən tutuqlanıb, ağır fiziki və ruhi şikəncə və baskılar sonucu yalan etiraflara məcbur ediliblər. Bu iki fəal indi Desfulun fəcr dustağındadırlar. Xatırlatmalıyıq ki, İran rejimi Fars olmayan millətləri doğal haqlarından məhrum edib, etiraz edənləri uydurma və yalan suçlar adı altında tutuqlayır, şikəncələr altında və bəlirsiz dustaqlarda saxlanıldıqdan sonra həbs və hətta edama məhkum edir. Türkiyə və İran Ərəqdə Kürdistanın bağımsızlıq referendumuna qarşı olduqlarını açıqlayıb vurğuladılar. İran rejiminin müsəlləh gücləri başqanı Baqeri Türkiyəyə səfər etdi. O, bu səfərdə Türkiyə Cumhurbaşqanı Rəcəb Tayyib Ərdoğanla görüşdü. Baqeri bu səfərdəki görüşmələrinin bir qonusu haqda danışıb dedi, Türkiyə və İran Ərəqdə Kürdistanın bağımsızlıq referendumuna qarşı olduqlarını açıqlayıb və vurğuladılar. Baqeri artırıb, əgər bu referendum keçirilsə, Ərəqdə yenidən əmniyyətsizlik və dərcirliklər baş verib və qonşu ölkələrdə də etki buraxacaqdır. Xatırlatmalıyıq ki, Ərəq dövləti sorumluları septembr ayın 25-ci günündə Kürdistanın bağımsızlıq referendumunu özəlliklə Türkəmən şəhəri və nəft qaynağı olan Çərçüçdə düzənləyiblər. Ərəq Türkəmənlərin torpaqları olan Çərçüç çeşitli siyasətlər sonucu neçə il müddətində Kürdlərlə dolubdur və indi də bu torpaqlar Türkəmənlərin əlindən alınıb Kürdlərin əlinə keçsin deyə amaclanıbdır. Mordadın 26-cı günündə
Güney Azərbaycanın traktor futbol takımı 2-1'ə Tehranın Neft takımını Səhənd stadionunda keçirilən yarışda utdu. Türkçə və Farsça dilində yazılan Aydın Gələcək adlı kültürel və toplumsal fəsnamənin ikinci sayı yayıldı. Urmu Gölü haqda düzənlənən Ağ Ölüm adlı nəmayiş, Ərdəbilin Fədək adlı hünər və kültür müctəməyində Şəhrivərin 2-sindən 6-sına qədər saat 17:30 dəqiqədə səhnə alacaqdır. Bir sonraki gündəm xəbər edək, görüşmək diləyi ilə. Müzik